Salam dostum. Mənə müxtəlif sosial şəbəkələrdə valideynlər əksərən suallar verdilər ki, bizim övladımız IELTS, SAT yaşında deyil və hələ məktəbə hazırlaşma dönəmində deyil. Biz onun inkişafı üçün nələr edə bilərik? Vaxt itirmədən başlayaq. Mən burada özüm üçün 5 mövzu çıxartmışam ki, hansı 5 fərqli bacarığı valideynlər çox efor sərf etmədən, çox belə əziyyət çəkmədən uşaqla birlikdə inkişaf etdirə bilərlər və bu müasir dünyamızın və gələcəyin çox önəmli bacarıqlarıdır. Məncə burada birinci önəmli faktor övladın sorğulama bacarığıdır, sual vermə bacarığıdır. Bu məncə inkişafın çox önəmli bir komponentidir və doğuşdan etibarən uşaqlar artıq dil açmağa başladıqdan sonra müəyyən şeyləri sorğulamağa başlar. Bu nədir, bu necədir, bu niyə, bunun adı nədir? Çalışmalar lazımdır ki, çox erkən dönəmlərdən övladlara o sual vermə bacarığını ehtiyacını qarşılasınlar, o suallara cavab versinlər və onların öyrənmə diapazonunu genişləndirsinlər. Çünki bunu əgər biz müxtəlif bənzətmələrdə ağ kağıza və yaddaşı boş olan bir kompüterə bənzətsək, orada o məlumatlarla biz onu zənginləşdirə bilərik. Burada cavabdan qaçmaq, cavabdan yayınmaq çözüm deyil. Maksimum uşağı o bütün enerjini ayırıb, bütün o gücü, vaxtı sərf edib, onun sual və maraq dairəsini tətmin etmək lazımdır. Birinci önəmli bacarığımız sorğulama və sual vermə və valideynin o ehtiyacı qarşılamasıdır. İkinci məncə burada önəmli bacarıq özünü ifadə etmə bacarığıdır. Ölkəmizdə yuxarı yaş qruplarında belə müşahidə edilir ki, insanlar özlərini ifadə etməkdə çətin çəkirlər. Öz fikrini, öz mövqeyini doğru şəkildə və əsaslandırılmış şəkildə ifadə etmək insanlara çətin gəlir. Buna görə də məncə burada ikinci önəmli bacarıq özünü ifadə etmə bacarığıdır. Yəni sənin fikrin nədir? Sən nə düşünürsən? Səncə niyə belədir? Bu şəkildə övladların öz mövqelərini ifadə etməsi, öz fikrini ifadə etməsi və valideynlərin də o fikrə hörmət göstərməsi və ya əks arqumentlə onlara bir cavab verib bir dialoqun başlatmasıdır. Övlad bir mövzuda fikir bildirir, valideyn öz fikrini bildirir və bu şəkildə dialoq davam edir. Bu erkən yaşlardan və bütün yaş qruplarında uşaqların şəxsi mövqeyinin formalaşdırılmasına, özünü ifadə etmələrinə, o özünü ifadə etmədə açıq olmaqlarına gətirib çıxarar. Yəni sən nə bilirsən bu nədir? Sənlik deyil, dərsini oxu, oyununu oyna tipli cavablar onları özünü ifadə etmə prosesindən soyudur və onlar nə vaxt ki özlərini ifadə etməsi tələb olunur, artıq orada o bacarıq onlara inkişaf etməmiş olduğu üçün onlar bunu bacara bilmirlər. Buna görə də ikinci bacarığımız özünü ifadə etmə, öz fikrini bildirə bilmə bacarığıdır. Burada fikrimcə üçüncü önəmli bacarıq valideynin bilmirəm deyib gəl birlikdə araşdıraq bacarığıdır. Uşaqlardakı olan o araşdırma və axtarış bacarığıdır. İndi bütün ailələrdə müxtəlif şəkillərdə televiziya vasitəsilə, telefon, planşet, kompüterlə vasitəsilə övladlar onsa istər-istəməz bunlar mütəmadi əlaqədə olurlar. Bunu müsbət şəkildə ifadə etmək üçün bəzi hətta bildikləri mövzularda belə valideynlər mənim də xəbərim yoxdur. Məsələn, övlad hər hansı bir sual verir, mən də bilmirəm, gəl birlikdə baxaq. Və həm də alətlərin necə düzgün istifadə edilməsini də övladlarına göstərə bilər. Övlad hər hansı bir sual verir ki, qapı niyə bu şəkildədir? Qapı niyə düz bucaqlıdır? Və ya qapı niyə açar var? Bu şəkildə açar sözləri yazaraq qapı ilə bağlı məlumatlar və ya hər hansı bir şeylə bağlı. Hər hansı bir cizgi filmi qəhrəmanı, hər hansı bir evdə istifadə olunan alət və ya hər hansı bir uşağa maraqlı olan, məsələn, dünya dairəvidir, dünya düzdür, dünya yumrudur, bu heyvanın adı nədir, bu heyvanın niyə buynuzu var. Bu artıq uşaqların xəyal dünyası və o yaşına görə olan fərqli suallar ola bilər. Burada məncə valideyn hər şeyi bilmə öhdəliyi daşımamalıdır və çox rahat şəkildə deyə bilməli ki, mən də bilmirəm. Gəl birlikdə baxaq, gəl birlikdə araşdıraq, gəl birlikdə axtaraq tapaq. Bu, o uşaqlarda həm araşdırma bacarığını, həm də hər şeyi növbəti ilərləyən dönəmlərdə çox rahat yox deyə bilmə bacarığını inkişaf etdirir. Yəni bunu bilirsən, yox. Amma axtarıb tapa bilərəm. Siz ona o öz güvəni də proses boyunca təlqin edə bilərsiniz. Burada üçüncü önəmli bacarıq, bilmirəm deyib, yox deyib, birlikdə araşdıraq, birlikdə axtaraq tipli cavablar verməkdir. Dördüncü bacarıq isə onun sizə öyrətməsidir. Onun maraqlı olduğu cizgi filmlərlə bağlı, maraqlı olduğu oyunlarla bağlı, bağçada yaşadığı, məktəbdə yaşadığı, əgər yuxarı yaşlardırsa, sinif yoldaşlarından yaşadığı və ya oxuduğu bilgiləri həmin heç elə bir şeydən xəbərim yox idi. Sən bir danış, mənə maraqlıdır, istəyirəm səndən dinləyim, sən daha yaxşı izah eləyirsən. Sən bizim üçün bir axtar, tap elə bizim hamımıza ailə olaraq bizə məlumat ver tipli təşviq edərək onun o prosesi idarə etməsinə kömək eləməkdir. O təlimatı o versin, oyunu o izah etsin, dərsi o sizə başa salsın və bu şəkildə onda belə deyək də, o müəyyən çox yaxşı bacarıqlar inkişaf edir. Bu təqdimat bacarığıdır, bu kütləni idarə etmə bacarığıdır, qaydaları qoyma bacarığıdır. Bu bir neçə komponent, siz ona ərazi tanısanız, alan tanısanız, o bir neçə sahəni paralel inkişaf etdirə bilər. Dördüncü bacarığımız onun sizə öyrətməsi, onun sizə diktə etməsidir.
Burada fikrimcə 5-ci lazımlı bacarı komanda işidir. Bizim regionda, bizim ölkədə xüsusilə individual uğurlar daha önə çıxır. Fərdlərin müxtəlif qələbələri, müxtəlif nailiyyətləri, müxtəlif uğurları ön planda olur. Komanda oyunlarında və komanda işlərində daha geri planda qalır. Amma müasir dünyanın tələbləri və dünyanın inkişaf etdiyi trayektoriya fərdlərin gücündən daha çox komandanın sinerjinin gücünə doğru yönəlir. Yəni bir şəxsin müasir dünyada uğur qazanması daha çətin hala gəlir ki, nəinki onun ətrafında olan komanda ilə birlikdə bunu bacarması. Bununla bağlı bir videomda demişdim. Elon Musk'dan bir canlı yayım edirlər YouTube'da. Komanda yoldaşından biri soruşur ki, bizi bura toplamaqda məqsədi nədir? Biz niyə burada özümüz haqqında məlumat veririk? Orada deyir ki, bizimlə eyni fikri bölüşən, eyni düşüncədə olan insanlar komanda yoldaşları maraqladı. Ona görə bu tədbir eləyirik ki, onlar da maraq oyadaq və onları bizə qoşulmasını cəlb edək. İndi məsələn, biz məktəblər üçün startup dərsləri keçiririk. Orada kriteriyalardan biri budur ki, o məktəbli fərdi şəkildə yox, ikili və ya üçlü qruplar şəklində layihəsini inkişaf etdirsin. Dünyada böyük uğurlu olmuş bizneslərdə də, böyük uğurlu olmuş layihələrdə də fərdlər təbii ki, önəmlidir, rolu önəmlidir. Amma fikir versək, bir çox layihələrdə, bir çox uğur qazanmış bizneslərdə ikili, üçlü ittifaqlar və ya birləşmələr prosesi daha faydalı hala gətirir. Çünki orada hər bir adamın müəyyən bir rolu olur və ya müəyyən bir güclü olduğu tərəf olur və onlar birləşdiyi zaman çox uğurlu bir nəticə əldə edə bilirlər. Və belə deyək, bu bizim 5-ci önəmli faktorumuz, önəmli göstəricimiz komanda işidir, qrupla, dostlarla, komanda yoldaşlarla işləməkdir. Əgər bu danışdıqlarımı toparlasaq, fikrimcə 5 önəmli bacarıq, hansı ki, çox aşağı yaş qrupundan, bağça yaşından, 2-3 yaşından etibarən inkişaf etdirilə bilər yaşına görə və ibtidai sinif dövründə və ya məktəbin ilk orta məktəb dövründə inkişaf edilə biləcək bacarıqlardır. Birinci bacarıq sual vermə və ya sorğulama bacarığıdır. İkinci bacarıq özünü ifadə etmə, özün haqqında danışma bacarığıdır və ya öz fikrini bildirə bilmə bacarığıdır. Üçüncü bacarıq bilmirəm deyib o araşdırma edib axtarma bacarığıdır. Yəni valideyn o bilmirəm deyərək onu araşdırmağa, axtarışa müxtəlif kanalları istifadə etməyə yönəltmə bacarığıdır. Fikrimcə burada dördüncü önəmli bacarıq onun sizə öyrətməsidir. Yəni ki, siz ondan həmin o öyrətmə bacarığını da inkişaf etdirə bilərsiniz ki, o hansı bacarıq nəticəsindəki o qaydanı o qoyur, diktəni o eləyir, şərtləri o təyin edir və onun rolu əsasında proses davam edir. Və burada sonuncu önəmli faktor fikrimcə komanda işidir. Erkən yaşlardan övladlarımızı qrupla işləməyə, komanda ilə işləməyə, bir layihə, böyük bir layihənin bir parçası olmağa təşviq etməmiz lazımdır. Çünki dünya daha fərdi uğurlardan daha çox qrupla və komanda ilə işə doğru gedir. Videoya baxdığınız üçün təşəkkür edirəm. Kanalıma abunə olaraq növbəti videoları izləyə bilərsiniz. Bol uğurlar!